izopropil və üçlü butil radikallarının birləşməsindən əmələ gələn alkan. Yazaq. İzopropil deyir və bir də üçlü butil deyir. Qeyd etdik. Hansı ifadələr doğrudur? Molekulda asimetrik karbon atomu var. Var deyir. Siz görürsünüz, mən görmürəm. Çünki bax, bu karbonda ətrafında hansı metildir deyir. Onlar üç tərəfi. Bu karbonda ətrafında iki dənə metil var. Burada asimetriyadan söhbət gedə bilməz. Əsas zəncirində ikinci karbon atomun oksidləşmə dərəcəsi mənfi 1-dir. Əsas zəncirində ikinci karbon atomu gəlib çıxaraq bura. Niyə mən buradan getmirəm? Çünki buradan daha yaxındır. Daha şaxa daha çoxdur. Ona görə ikinci karbonun bu olur. Bunda yanında heç hidrogeni yoxdur. Deməli bunda oksidləşmə dərəcəsi 0-dır. Mənfi 1 deyil. 2 metil heksanın izomeridir. 2 metil heksanda 7 dənə karbon olmalıdır. Düzdür? Görə burada neçə dənədir? 1 2 3 4 5 6 7 dənə. 3-cü fikir doğrudur. Yalnız 3. 22-də suda həll olmayan X maddəsi üzərinə natrium OH əlavə edib qızdırdıqda Y və Z maddələri əmələ gəlir. Natrium hidroksid məhlulunda bunu hidroliz olaraqlar deməli. Y maddəsinin xlorid turşusu reaksiyasına stearin turşusu alınır. Y maddəsi olacaqdır nə? Deməli burada biri yağdır parçalanan. Düzdürmü? Yağdır. Bunu natrium hidroksid əlavə edib parçalayanda onu stearin turşusunun natrium duzuna və qliserinə parçalayırıq. Deməli, burada Y maddəsi olacaqdır. Stearin turşusu əmələ gətirdiyinə görə bu turşu Y turşudur. Y-ə nə yazım? Burada yazırım turşu. Stearin. Z isə olacaqdır qliserin. Qliserin. X də aydın məsələdir, yağdır. Aydın oldu. Stearin turşusu alınır. X, Z maddələri mi? X yağdır. Z də qliserindir. Yağ, qliserin, E variantı. X və Y maddələrinin reaksiyasından ağardıcı və dezinfeksiya edici. Ağardıcı və dezinfeksiya edici. Bu, əhəng, xlorlu əhəng olacaq da. Bunu da almaq üçün xlor və kalsium hidroksidi istifadə olunur. Sonra X və Y hansı duzlar ola bilər? X və Y. Bəsit, mürəkkəb, maddə sayıları. Baxaq, gümüş nitratın parçalanmasından istəyirsiniz bunların hamısını yazaq bir-bir. Yazaq. Gümüş, NO2 və O2 alın. Düzdür. 2 dənə bəsit, 1 dənə mürəkkəb. 2 bəsit, 1 mürəkkəb getdi Y-ə. Sonra mis 2 nitratın parçalanmasından alınır mis 2 oksid, NO2, O2. 2 dənə mürəkkəb, 1 dənə bəsit. Var, var. Getdi 2. Sonra 3-cüdə kalsium nitratdan alınacaq kalsium nitrit. Nitrit, NO2-dən 2 dənə, üstə gələ O2, 1 bəsit 1 mürəkkəb yoxdur, 3 içirə getməli. Amonium nitratdan da ki, alınır N2O və su, yenə 2 dənə mürəkkəb, bu da heç birinə getməli. Cavab olacaqdır, X-ə getdi 2, Y-ə getdi 1, cavab oldu C variantı. Hər birinin 1 mol götürülmüş, doymuş bir atomlu spirtlərin 2 homolog arasında kütlə fərqi 42-dir. Deməli, bunlar homologdursa, kütlə fərqi 42 verirsə bizə, homologlar bir-birindən nəyinə fərqlənir? CH2 qrupu qədər. Bunda kütləsi nə qədərdir? 14. Deməli, mən 42-ni 14-də bölsəm, taparam ki, burada karbon sayı, yəni CH2 qrupun sayı 3 dənədir. Bu homologların molekulları üçün hibrid orbitalların fərqi, 3 dənə karbon fərqi varsa, metilin qrupunda da karbonların SP3 hibridləşmə halında olduğuna görə 4 dənə hibrid orbital var bir karbonda və 3 karbondan söhbət gedirsə, ümumilikdə 12 dənə hibrid orbitalın tərqi olacaq deməkdir. Sonra burada baxırıq, oksidləşmə reaksiyasının təyin edən oksidlərin əmsalı.